Azərbaycanın milli at çinsi olan Qarabağ atlarının tarixi çox qədimdir. Qarabağ atlarının yaxşı cins kimi təkmilləşdirilməsində və böyük şöhrət qazanmasında 18-19-cu əsrlərdə fəaliyyət göstərmiş Qarabağın xan zavodlarının əvəzsiz rolunu qeyd edə bilərik. O zaman təkcə Şuşa qəsəlsində Pənahxana, İbrahimxana, Mehdiqulu xana və Xan qızının atavına məxsus ümumilikdə 100-dən çox atçılıq zavodları olub. Hazırda bu atlar Asiya və Qafqazda ən qədim at çinsi hesab edilir. Respublikamızda indi də milli atçı cinslərimizin qorunmasında mühüm işlər görülür. Bu işdə Qaraqabğ atçılıq kompleksinin böyük əməyi olsa da, həvəskar insanlar tərəfindən də qarabağ atlarının saxlanılmasına, onların baş sayının artırılmasına maraq böyükdür. Lənkəranın Nərmənabad qəsəbəsində yaşayan Elşad Mehdiyev özünə məxsus fermer təsərrüfatında 18 baş qarabağ atı saxlayır. Özünün dediyinə görə, dədəbabadan atçılığa həvəsli olublar. Babam at menən olub. Nəvələrindən ən çox at sevən mən olmuşam. Arzum var idi ki, həsansa imkan yaransa, mən qara vaxtları nəsini artırmağına məşğul olum. Çünki istəmirdim ki, bu bir cins kimi itib-batıb kezan atlardan olsun. Lənkərana gətirmədiyimiz məqsəbimiz bizim Lənkəran rayonumuz da Qarabağ atlarının məskəni, vətəni olsun. Azərbaycanın xanlıqlar dövründə Qarabağ atları bir çox beynəlxalq sərgilərdə təmsil olunub və yüksək yerlər tutublar. Xanqızın Atavana məxsus Əliyətməz adlı ayğır 1867-ci ildə Ümum-Rusiya at sərgisində, Xan ləqəbli at isə həmin il Fransa'da keçirilən sərgidə mükafat alıblar. Sonrakı dövrlərdə Qarabağ atları Ağdam, Bərdə, Ağcaqəbədi, Beyləqan Şuşa, Xocalı, Xocavənd, Tərtər, Cəbrayil, Füzuli və Kəlbəcər rayonlarının ərazilərində daha geniş yayılmışdı. Müxtəlif məşhur at cinslərinin formalaşmasında Qaraqoqatlarından çox istifadə olunub. Belə ki, 1839-cu ildə Don atçılıq zavoduna gətirilmiş 919 atın əksəriyyəti Qaraqoqat cinsindən idi. Donun aparıcı at savadı sayılan Platovun zavodu demək olar ki, Qaraqoqat atları ilə komplektləşdirilmişdi. Müsahibimiz Elşad Mehdiyevin də bu atları saxlamaqda məqsədi onların cins növünə təkmilləşdirmək və işğaldan azad olunmuş Qarabağ torpaqlarında bu atların daha da çox olmasına köməkli göstərməkdir. Arzu var idi ki, Haçansa bütün Azərbaycan igid oğlanları Ali Başkomandanın çağırışına səs verib ayağa qalxacaq və Qarabağ torpaqlarını azad edəcəklər və mən də istəyirdim ki, azad olsun bu atlardan Qarabağ at zavodlarına hədiyyə edə bilim, artırılmaq üçün dövlətə almaq üçün atlar verə bilim və Qarabağ vətəninə qaytarmaq bizə qismət olsun. İndi hal-hazırda Lənkəran'da var. Lənkəran qardaşları gəlib burada atlar minə bilərlər, sığallaya bilərlər, nazlaya bilərlər və Qarabağ atının simvolu bizdə rayonda olmağı məqsədə uyğundur. Həyata keçirilən tədbirlər nəticəsində Azərbaycanın milli sərvəti olan Qarabağ atlarının tarixi şöhrəti özünə qaytarılır. Bütün bunların nəticəsində isə atlarımız yenidən beynəlxalq yarış və sərgilərdə uğurla təmsil olunaraq xalqımızın qürur mənbəyinə çevriləcək. Əyüb Türçay, Ramiz Əzadə, Lənkəran